Sağ olun, her vaxtınız xeyirli olsun. Çok değerli, çok aziz şehid ailelerimizin üzvləri, qazilərimiz. Bu müqəddəs ayda tutduğunuz oruclar, qıldığınız namaz, dualarınızı Uca Allah qəbul eləsin inşallah. İcazənizlə şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad edəyə zəhmət olmaz. Allah rahmet eylesin. Azerbaycan bayrağının ucalarda dalgalanması, suveren devletimizin var olması ve Azerbaycan Respublikasının himninin seslenmesini məhz şehitlerimize borçluyuz, gazilerimize borçluyuz, seslenir Azerbaycan Respublikasının devletimizin. Şərəflə dinləməyi bizə nəsib eləyən, bir daha vurğulayıram, bayraqlarımızın ucalarda dalğalanmağını bizə nəsib eləyən şəhidlərimizin ruhu şad olsun, qazilərimiz sağlam olsun inşallah. Məclisimizdə ilk 5 dəqiqədə Quran qiraətçisi Hacı Rasimin Quran səsləndirməsi vacib buyurulur. Zəhmət olmasa səhnəyə buyurarız. Adını selavatla yad edilir. Allahümme salli ala Muhammed, Ali Muhammed. Zat halleri Cenab İlham Əliyevin ve birinci vice prezident Mehriban Hanım Əliyevanın memleketimizde, ülkemizde şehitlerimizin her birinin aile üzerine ve aynı zamanda gazilerimizin sağlamlığına, onların sosyal rifahını yaxşılaşdırması için gördülen işleri, attığı adımlar, tapşırıqları, dikkati ve kayğısı herkes için nümunə ve örnekdir ve bu fakt, bu reallık Azerbaycan'ın bütün bölgelerinde müşahidə olunmaqdadır ve aynı zamanda da bugün Abşeron rayonunda biz bunu müşahidə oluruq ve ben de bu məqamda istərdim ki sözü Abşeron rayon icra hakimiyyətinin başçısı Abdin Tərzəliyevə verim. Abdin, mən buyurun. Örmətli şəhid ailələri, örmətli analar, bacılar, atalar, örmətli qazilərimiz, vətən müharibəsi iştirakçıları, sizin her birinizi Abşeron rayonu icra hakimiyyətini, Abşeron rayonu mühafizə orqanlarının, eyni zamanda Abşeron rayonu idarə və təşkilatlarının, ictimaiyyətini, Ağsaqqallar Şurasının adından bu müqəddəs günlərdə bu şəhidlərimizin əziz xatirəsinə sorulmuş iftar gecəsində salamlamağı özümə böyük şərəf hesab edir. Bizim şəhidlərimizin hər birinin ailəsi, hər birinin anası, atası, hər birinin ailəsi olanların ailə üzvləri bizim üçün əzizdirlər, başımızın tacıdırlar. Bugün burada yerləşən bizim şəhid valideynlərinin, şəhid analarının, atalarının, həyat yoldaşlarının, övladlarının hər birinin başı ucadır. Çünki onların evindən çıxıb xalqımızın 30 illik həsrətinə son qoyan övladlarımız vətən müharibəsində möhtərəm cənab prezidentin dəmir yumruğu ətrafında birləşərək doğma torpaqlarımızı 44 gün ərzində Ermanlı işğalçılarından təmizlədi və bugün hərə qeyd etmək istəyirik ki,
bir il yarım təxminlə keçib qələbəmizdən. Ancaq doğma qarabağımızın bütün bölgələrində Şuşadan, Kəlbəcərdən, Laçından başlamış Ağdama qədər Cənab Prezidentimizin rəhbərliyi altında böyük quruculuq işləri həyata keçirilir. Mən sizə bunu əminliklə deyirəm ki, şəhidin məqamı biz Allah huzurunda diyandığımız gün bəlli olacaq. Şəhid nə qədər uca insandır. Bu sözlər acizdir ifadə eləməyə. Bəzən deyirlər ki, şəhidin bütün günahları bağışlanar. Peyğəmbərimiz buyurur ki, şəhidin, Allah şəhidə 70 məqam verəcək. Deyirəm, bizim yaramız sağalmazdı. Ancaq onu bildirmək istəyirəm ki, bizim yaralarımızın məlhəmi ancaq cəmiyyətdə olan gözəl, qeyrətli, əxlaqlı övladları, insanları görmək bizə müəyyən qədər təsəllidir. Bax, bugün biz bu müqəddəs Ramazan ayında bir yerə yığışmışıq. Bizi bura cəmləyən hörmətli icra başçımıza təşəkkürümü bildirmək istəyirəm. Şəhid anaları adından, şəhid ailələri adından həqiqətən var olun. Bayaq dedim, insan həyatında müəyyən hadisələr baş verir, əlamətlər, hadisələr. Mən deyərdim ki, Abşeron ictimaiyyətində həyatında bir hadisə baş verib, bir yenilik baş verib. Bizim icra başçımızı biz qısa bir müddətdə gördük. O bizim doğmamıza çevrildi, o bizim əzizimizə çevrildi. Öz əxlaqı ilə, mənəviyyatı ilə, sadəliyi ilə. Mən şəhid anaları adından yenidardım əlimizsə təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun, var olun. Bir də sözümün sonunda onu demək istəyirəm ki, hər bir məmur dövlət ilə xalq arasında sanki bir körpüdür. Bəzən xalqın seçdiyi nümayəndələr, vəkillər o körpünü elə bir vəziyyətə salır ki, xalqla hakimiyyət arasında sanki bir uçurum əmələ gəlir. Amma sağ olsun sizin kimi icra başçıları, sizin kimi vətənsevər oğullar ki, bu körpünü siz elə qurursunuz, elə yaradırsınız ki, xalq və hakimiyyət birləşə bilir. Xalq hakimiyyətdən incik düşmür. Hakimiyyət də xalqına güvənir. Hər birinizə, vətənin qeyrətli oğullarına, qeyrətli qızlarına çox sağ olun deyirəm. Yaxşı ki, varsınız. Mən Vətən Müharibəsi şəhidi Mayor Həsənov Yaşadın, həyat yoldaşı. Cənab Mayor oktyabrın 2-si 2020-ci ildə Kəlbəcər uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Əziz, doğma, dəyərli şəhid ailəmizlə, əziz, bizim qazilərimiz, mən şəxsən bax bu məclisdə, bu tədbirdə, sizin qarşınızda bu məclisin aparıcılığının mənə həval edilməsinə görə bir şərəf duyuram, qürur sizi keçirdirəm, qarşınızda baş əyirəmə təşəkkür edirəm sizə. Milletçiliğimizi.